Sami bəy, Qurban. əgər mənim o sualım var idi çıxışımın axırında. Əgər yadınızdadırsa da. Buyurun, üzr istəyirəm. Bəlkə ola bilsin ki, mən nəzərdən qaçdım cavab verir ki. Nə idi sual? Bəli, yəni bu iki imamın mövcudiyyəti, o imamı ki biz onu başa düşürük, yəni bizim anlayışımızda imam da məsum, xatadan uzaq, Quranın müəllimi, Quranın təfsirçisi və s. O cür imamın mövcudiyyəti sizin başa düşdüyünüzə görə hidayətdir, lütfdür və nemətdir, yoxsa yox? Yoxsa onun olmamağı da heç nəyi dəyişmir. Bu mənada, Kenar nemət mənada, hidayət mənada. bildim başa düşdüm. Reqlamentdən kənar deyə 53 saniyə vaxtım var idi. Ebe, təzədən istifadə edeyim. Qulan ben sualınıza cavab verim. Elə bir şey fərz edək ki, elə bir şey var. Əgər olarsa o nemətdir mi, yoxsa yox? Bundan da daha ötəsini fərz edilmək olar. Yəni problem nədədir? Bu sualda problem nədir? Problem ondadır ki, 12 imam olmağın olsaydı əgər bu lütf olardı mı? Allah'ın nimeti olardı. Ben dedim ki 1200 olsaydı daha büyük lütf olardı. Daha büyük nimet olardı. Ne bileyim 12 bin olsaydı ondan da yaxşı. Her bir nehere ayrıca bir imam olsaydı laf yaxşı olardı. Yani, Biz indi bir, yani, sayından, Samir Bey özür istəyirəm, biz sayını soruşmuruq ki, sayından söhbət yo, ben gedir. Məqamın özündən başa söhbət düşdüm. gedir. Sualınızın verme təzyiqi yoxdur. Deyirsiniz ki bu imamların olması lütfdür yoxsa yox? Mən də deyirəm ki təbii ki. Təbii Biz ki. deyirəm ki o əqli bu imamların olması lütfdür yoxsa yox? Mən də deyirəm ki təbii ki. Təbii Biz ki. ki təbii ki. Buyurun, buyurun, buyurun. Bəli, birinci məsələ budur ki, istəyirəm soruşam. Yəni sizin nəzərinizdə, çünki indiyə kimi biz iki gün bəhs eləmişik, hələ mən başa düşməmişəm bunu həqiqətdə. Sualım da budur ki, sizin fikrinizcə hidayət Allah özünə vacib buyurub yoxsa yox? Sualım budur. Allah Teala biz bilirik ki Allah Teala hədi sifətinə malikdir. Bu onun sifətlərindəndir, vəsiflərindəndir, ayrılma sifətlərindəndir. Bəli. Çox sağ olun, minnətdarım.